İnsanlar hər zaman pullarını dəyərini itirməyəcək üsullarla qorumağa çalışırlar. Kimisi zərgərlik məmulatları daşınmaz əmlak alır, kimisi də valyutasını dollara çevirir. İqtisadçı Fuad İbrahimov deyir ki, manatın məzənnəsinin aşağı düşdüyü dövrlərdə vəsaitlərin dollara çevrilməsi qaçılmaz idi. Amma indi elə bir təhlükə yoxdur. Müstəqil mərkəzi bankımız formalaşandan sonra artıq dollarla ehtiyatlarını toplamaq istəyən vətəndaşlarımızın sayı çoxaldı. Qətiyyətlə bildirmək istəyirəm ki, bugünlərim manatın məzənnəsində hər hansı bir təhlükə yoxdur. Bank sistemimizdə sabitlikdir. Kifayət qədər istənilən məbləğdə, müəyyən çərçivədə də məbləğlərin depozitə qoyulması sığortalanır. Əlbəttə ki, yaxşı olardı ki, belə deyək də, evdə yastıq altında dollarla saxlayıb onu inflyasiyaya uğratmaqdansa, manatla depozitləri banklarda yerləşdirərək, beləliklə müəyyən bir faizlərin ildə gəlməsini və bunu da heç olmasa inflyasiya xərclərinin qarşısına alma imkanına yaratmaq lazım. Yəni, hər hansı bir risk yoxdur. Əmanətlərini dollara çevirib saxlayan şəxsləri maraqlandıran bir sual da var. Görəsən, dollar bahalaşacaqmı? O qərarı vermək üçün Mərkəzi Bankın əlində elə bir ziddiyyətli bir əsas yoxdur. Kifayət qədər iqtisadiyyatımız 1 manat 70 qəpik səviyyəsinə optimallaşıb, uyğunlaşıb. Kifayət qədər Azərbaycanın idxal amili var, yəni bugünləri dollar bahalaşsa, o məhsullar bahalaşar. Yəni, hökumətimizin siyasətində də cavab vermir, iqtisadiyyatımızda da elə bir problem yenə də qeyd etdim. Yoxdur, mövcud deyil. Yəni, hər hansı bahalaşma gözlənilmir indiki vəziyyətdə. Dolların bahalaşacağı ilə bağlı yayılan şayələr yalandır. Odur ki, pullarınızı saxlaya biləcəyiniz ən uyğun valyuta ilə milli manatımızdır. Nərmin Səfərli, Azər Nağıyev.